Bak, Almaz Saraylı'ya bugün Bakı toylarında, rayon toylarında qadın ifaçılar arasında rəqib var mı? Qadın ifaçılarından çox sevdiyim sənətkarlar var. Sözün əsl mənasında adını çəkəcəm. Çünki onlar da mənim adımı çəkiblər. Yəni mən olan şeyi danışıram. Sən deyirsən mən əkizlər bürcüyəm, mən də balığam. Ona görə də e, ikimiz eyni. Düzgünlüyü sevən adamam mən. Allah adama hər şey verir. Elə adam var ki, yarısını verir, yarısını. Allah Taala mənə hər şey verib. Ürəyim təmiz, heç kiminlə işim yox. Bəli. Bu bir. İkincisi də sevdiyim sənətkarlar. Birinci qoy kişilərdən deyim. Manafa buradan salamlarımı Mən də. çatdırıram. Əzizim, Hər dəfə, dəyərlim. hər dəfə efirə ona sual verəndə yeganə mənim adımı çəkir. Allah onun bütün arzularını bundan sonra Allah ona can sağlığı versin. Xalqımızın sevimlisi, gözəl